siyasi ekspert, əməkdar jurnalist Elçin Mirzəbəyli bizim studiyamızdadır. Elçin Bəyim, hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Hoş gördük. Bayramınız mübarək. Bayramınız mübarək. Bütün əmvətənlərimi təbrik edirəm və belə bir gündə sizin studiyada olmaqdan və bu bayramın da qürurunu yaşamaqdan təbii ki, özümü xoşbəxt hiss edirəm. Bizim üçün də çox xoşdur. Sanki ötən illərlə müqayisədə bu il, bu bayram xüsusi olaraq bizə ləzzət verir. Bu xüsusi olaraq biz onu hiss eləyə bilirik və sanki sözün əsr mənasında o bayramın o abu havası var da, hər bayramın abu havası var. Bu il biz onu hiss eləyə bilirik. Şübhəsiz, təbii. Bizim torpaqlarımızın 20% işğal altında idi. Yəni, dövlət müstəqilliyimiz bərpa olsaq da, olsa da, inkişaf etsək də, bir torpağı işğal altında olan bir xalq özünü heç zaman bütöv hiss eləmir. Bayramları ilə birlikdə belə onu tam şəkildə yaşaya bilmir. Bu aspektdən də əslində müstəqilliyimizin bərpasının 30 illiyin fərqli bir anlamı da var. Proseslər Azərbaycanın müstəqilliyinə aparan yol, dövlət müstəqilliyinin bərpasına aparan yol. Eyni zamanda SSR-nin süqutu prosesi məhz Azərbaycan torpaqlarının işğalına cəhddən başlamışdır. Yəni, o etiraz dalgalar ki, Azərbaycan xalqı tərəfindən 1988-ci ildə həyata keçmişdir. O deməli, ilkin olaraq Qarabağ uğrunda bir mücadilə idi. Qarabağın Azərbaycandan qopardılmasına bir etiraz idi və onun dalgasında artıq Azərbaycanın yeni müstəqilliyin yenidən bərpa edilməsi ideyası gündəmə gəldi. Üçrəngli bayraq dalgalandırdı Azərbaycanın səmalarında. Bu aspektdən də Azərbaycanın ərazi bütövlüyü ilə Azərbaycanın müstəqilliyinin bərpa olunması iç-içə olan anlayışlardır. Bu aspektdən də bizim 30 illiyi bu gün qeyd etməyimizin tamamilə fərqli bir anlamı var. Həm də nəzərə almaq lazımdır ki, biz bunu bu tarixi günü qələbəyə aparan yolun hər addımında baş verən o möhtəşəm günlərlə paralel olaraq yaşayırıq. Dünən Füzulinin işğaldan azad edilməsini qeyd edirdi. Artıq bugün 30 illiyimizi qeyd edirik, dövlət müstəqilliyimizin bərpa olunmasını. 30 il ərzində Azərbaycan xalqının, dövlətinin keçdiyi yolun hər anı gözümüzün önündən keçib cəriyan edib. Biz hardan hara gəlmişik? Ən çətin günlərdən, mücadilə içərisindən, savaş içərisindən və çoxsaylı təzyiqlərdən tamamilə fərqli bir müstəviyyə daşımışıq. Azərbaycan Ermənistana vaxt ilə məqlub olan, həmçinin təbii ki, bu prosesin arxasında ayrı-ayrı güclər də iştirak edirdi. Azərbaycan bugün dünyanın ən müasir müharibəsini aparan bir dövlətdir. Azərbaycan ordusu bütün dünyada deməli, özünün rəşadəti ilə, qəhrəmanlığı ilə tanınan bir ordudur və həmin o 44 gün ərzində yazılan qəhrəmanlıq tarixinin hər anı bəşər tarixinin, hərb tarixinin qızıl səhifələri hesab edir. Bu aspektdən də təbii müstəqilliyimizin 30-cu il dönümündə, bərpasının 30-cu il dönümündə bu duyğuları yaşamaq düşünürəm ki, hər bir Azərbaycanlıya qürur verir. Əziz dostlar, bayaq efirə keçməzdən öncə Elçin Məmlə söhbət eləyəndə söylədi ki, hadisələr başlayanda 21 yaşınız var idi. O vaxtın 21 yaşlı gənci nə hiss eləyirdi, nə duyurdu? Bu günləri heç təsəvvür eləyə bilərdiniz mi, Elçin Məlim? Şübhəsiz ki, yox. Amma daxilimizdə Azərbaycanın müstəqil olacağına bir ümid var idi. Çünki o proseslər başlayanda, mən 21 yaşımda həm də azadlıq marşını yazmışdım. Yəni, həmin o proseslərin leitmotiv bir musiqisi kimi. Başlayanda təbii ki, ilk öncə, ümumiyyətlə, düşüncəmizdən müstəqillik anlayışı da keçmirdi tamamilə. Biz Azərbaycanın ərazi bütövlüyünə, Qarabağ uğrunda bir mücadilə prosesi başlamışdı. Zaman keçdikcə təbii müstəqillik ideyaları da insanın düşüncəsindən keçdi. Azərbaycan xalqının qan yaddaşı yenidən oyandı. 1918-ci ildə Cümhuriyyətimizin atributları artıq təbliğ olunmuşdur.
olmağa başladı. Hələ konstitusiya aktı qəbul olunmamışdı. Azərbaycan müstəqil deyildi. Və pillə-pillə, addım-addım inkişafımıza doğru irəlilədik. Daha öncə də qeyd etdiyim kimi, hansı durumdan, hansı vəziyyətdən biz bugünkü Azərbaycanın deməli, ən qürurlu, ən xoşbəxt günlərini yaşamışıq. O proseslər bütövlükdə gözümüzün önündən keçir. 21 yaşlı Azərbaycan gənci təbii ki, müstəqil Azərbaycanda doğulmamışdı. O tamamilə fərqli bir ideyanın altında, Sovet ideologiyasının altında doğulmuşdu. Bizə bütün xalqların bərabər olduğunu təbliğ etmişlər və SSR çərçivəsində olan bütün xalqların eyni statusa malik olduğunu demişdilər. Amma zaman keçdikcə biz bunun belə olmadığını gördük. 20 yanvar hadisələrində isə Azərbaycan xalqının düşüncəsi, o müstəqillik ideyaları, o damarında yatan qanda yenidən çağlamağa başladı. Və anladıq ki, öz ordumuz olmayana qədər, dövlətimiz müstəqil olmayana qədər, bayrağımızın altında azad və hür yaşamayana qədər bizim hər zaman biz digər xalqlardan aşağı tutulacaq. Heç zaman bizə bərabər münasibət olmayacaq. O ordunun uğrundakı Azərbaycan Azərbaycan xalqı mücadilə aparmışdı və deməli, faşizmə qarşı proseslərin mücadilənin içərisində olmuşdu. O ordu Azərbaycan xalqına 20 yanvarda divan tutdu. Və təbii ki, bütün bu proseslərin içərisindən keçən insanlar kimi bizim düşüncəmizdə də təlatümlər baş verirdi. Yəni, indi artıq tamamilə 30 ildir biz artıq təbii ki, bu düşüncənin özündə də fərq baş verib, dəyişikliklər baş verib gözümüzdə olan hadisə. Hadisələrlə bağlı. Amma təbii, hətta bir neçə ilin içərisində yaşanan o duyğuları əsrlər boyu unutmaq mümkün deyil. Yəni, tarix boyu Azərbaycan xalqı ötən illər ərzində, müstəqillik aparan yolda, müstəqillik dövrlərində keçdiyi, o bütün tarixi labirintlərin içərisindən keçdiyi yolları heç vaxt unutmalı deyil. Çünki bəşəriyyət tarixində, Azərbaycan tarixində bütövlükdə müstəqillikdən əziz, doğma heç nə ola bilməz. Müstəqilliyin varsa, azadsan, sən öz dövlətinin vətəndaşısan, sən öz bayrağının, o bayraq ki, sənin ideallarının əsasında formalaşır. Rəngləri sənin düşüncəni, sənin milli mədəniyyətini, mənəviyyatını əks etdirir. O bayrağın kölgəsindəsən, başqa bayraqların, özgə bayraqlarının kölgəsində deyilsən. Bu baxımdan da müstəqillikdən böyük bir xalqın neməti yoxdur, əldə etdiyi neməti yoxdur. Və şübhəsiz ki, bugün Azərbaycan xalqı öz müstəqilliyinin dəyərini bilir, onun uğrunda mücadilə aparmağı bacarır, yekdil olmağı, yumruq olmağı, birləşməyi bacarır. Necə ki, biz dəmir yumruğa çevrilərək Azərbaycan torpaqlarını işğaldan azad etdik və təbii ki, bu yumruq həm də Azərbaycanın müstəqilliyinin keşiyindədir, daima əbədi olaraq. Elçin mənim, siz bayaqları təbii ki, Azərbaycanın ordusuna da toxundunuz ki, müasir, innovativ və bütün dünyanın bugünə kimi araşdırdığı Azərbaycanın 2-ci Qarabağ müharibəsində göstərdiyi sücayəti idi. Və təbii ki, biz buna bir nəzər salsaq, 30 il ərzində həmin inkişaf təbii ki, hərbiyə də bir növ öz tövhəsini vermişdi. Biz deyərdik ki, bu mənada ki, bir xarici insanların Azərbaycana baxışı məsələsində də bir toxunaq. Əlbəttə, Azərbaycan ordusunun həyata keçirdiyi 4 gün ərzində hərbi əməliyyatlar dünyanın müxtəlif ölkələrinin ekspertləri tərəfindən dəyərləndirilir və qısa bir zaman kəsiyindən sonra artıq hərbi əməliyyatların əhəmiyyətli hissəsi öyrənilərək onlar haqqında məlumatlar artıq müəyyən qədər açıqladıqdan sonra onların ayrı-ayrı hərbi məktəblərdə artıq dərs vəsaiti kimi təbliğ olunması ilə bağlı məlumatlar var. Digər tərəfdən Amerika Birləşmiş Ştatları kimi böyük bir hərb təcrübəsi olan müasir texnologiyalara malik bir ölkənin hərbi ekspertləri, o ekspertlər ki, Birləşmiş Ştatlarının ordunun strategiyasının müəyyənləşməsində iştirak edirlər. Onlar belə Azərbaycanın 44 gün ərzində nümayiş etdirdiyi döyüş qabiliyyətinin hərb tarixinə tamamilə yeni bir kontekstdən baxmağın əsasını qoyduğunu bildirirlər. Yəni, artıq mən hərb
hərbi ekspert deyiləm, məsələn, yalnız siyasi tərəfinə diqqət çəkə bilərəm. Və artıq deməli, quru müharibəsi, artıq torpaq üzərində gedən savaş prosesi ikinci bir plana keçib. Bu, Azərbaycanın apardığı müharibə təkcə hərbi strategiya yeni bir baxışın ortaya qoymasına zəmin yaratmadı. Eyni zamanda dünyanın müdafiə sənayesində olan münasibətləri dəyişdi və dünya silah bazarında artıq tamamilə fərqli bir proseslər baş verməkdədir. Artıq deməli, pilotsuz uçuş aparatları ön plana keçir və onların dəyəri və müharibələrin aparılması prosesində onların önəmi daha da artır. Bu aspektdən şübhəsiz Azərbaycan ordusunun həyata keçirdiyi hərbi əməliyyatlar təkcə bizim zəfərimizdə rol oynamadı. Həm də dünyada hərbi strategiyaya, döyüşə olan baxışları tamamilə dəyişdi. Eçiməm, təşəkkürümüzü bildiririk. Biz sizinlə dəfələrlə görüşmüşük efirlərdə, amma torpaqlarımızın işğaldan azad edilməsindən sonra siz də, biz də daha qürurlu dayanmışıq. Şübhəsiz, tamamilə fərqli duyğular yaşayırıq. Daha əmin danışırıq, tamam, başqa hisslərlə danışırıq. Daha güclüyük. Daha güclüyük. Birik, bərabərik. Necə ki, az öncə Böyük Üzeyir bəyin Koroğlu operasının virtürası Maestro Niyazi'nin təqdimatında biz dinlədik, qulaq astıq. Çox başqa hisslərdir. Şübhəsiz. Əvvəlki hisslərlə müqayisədə doğrudan da insan tamam başqa hisslə. Adi həyat vərdişlərimiz belə dəyişib sanki. Nə xoş bizə, nə yaxşı ki, Azərbaycan ordusu, Ali Başkomandanımızın rəhbərliyi ilə, xalqımızın birliyi ilə biz bu qələbəni qazandıq və müstəqilliyimizin bərpasının 30-cu ilində şah əsər məhz bizim zəfərimiz oldu. Təşəkkürümüzü bildirik sizə. Sağ olun. Ərazi bütövlüyü, bütöv olan xalq. Müstəqil dövləti olan, özündən bayrağı olan bir xalq dünyanın ən böyük, ən xoşbəxt xalqıdır. Bayramımız mübarək olsun. Bayramımız mübarək olsun. Mirzə Bəyli siyasi ekspert və əməkdar jurnalist bizim qonağımız idi. 30 illik tarixə bir nəzər saldıq. Digər ziyalılar nə düşünür? Digər ziyalıların da təbii fikirləri, onların gördükləri, onların bu 30 il ərzində keçdikləri yol Azərbaycan. Böyük Azərbaycan yolu. Gəlin, diqqət, sürətə.